istəmsiniz? Yine de üçüncü pilədədir. İkinci pilədə hələlik Sloveniya təmsilçisi Ziga Silç yer alır və Naoto Hayasaka'nı görür ekranlarda. Məhz bu idmançıdan sonra Azərbaycan təmsilçisi Murad Ağarızayev xalça üzərinə çıxacaq. Səbirsizliklə hal-hazırda hamı Azərbaycan təmsilçisinin, Azərbaycan idmançısının çıxışını gözləyir. Qələbəyə əsas namizədlərdən də təsnifatı lider kimi başa vurub Murad Ağarızayev. Bax. Bu isə Yaponiya təmsilçisidir. Yaponiya təmsilçisi indi bir qədər son artık hərəkətdə bir qədər büdrədi. Bəli. Təbii ki, bu eyni zamanda Azərbaycan idmançısının xeyrinə olan amillərdəndir. Çünki Yaponiya gimnastı da düzdür, təsnifatda 5-ci yer tutub. Ancaq təbii ki, istənilən hərəkətdə Yapon idman gimnastikasının istənilən növündə Yapon gimnastlarının hegemonluğu var. 22 yaşı var hal-hazırdakı ekranlardakı Naoto Hayasaka'nın. Son hərəkətləri çalışdı ki, çox səlis yerinə yetirsin. Əslində alınır da cəhətlər. Bu təbii ki, cərimə xala olacaq bir qədər öncəki hərəkətinə görə. Proqramın lap başlanğıcında baş vermişdi həmin epizod. Və Naoto Hayasaka çıxışını bitirdi. İsə Azərbaycan gimnastıdır. Murad Ağarzayev öz çıxışına hazırlaşır. Təsnifat mərhələsinin lideri. Ümid edirik, finalda da uğurla çıxış edə biləcək. Çox böyük dəstək var. Bəli, bu dəstək hər tərəfli olaraq kömək olur. Ancaq gözləyirik və daha sonra Murad Ağarzayev hələ açıqlanmayıb. Hələ açıqlanmayıb, gözləyirik. İdmançı da ekranlara gəldi, yeri gəlmişkən. Ən çox elə həyəcanlı olan nəticə ilə bağlı məhz onun özüdür. Çünki bir də xatırladaq ki, o hərəkətin əvvəlində müəyyən qədər səhvlərə yol verdi. Necə təsir edəcək bu ümumi bala? Liga Silç 13.900. Bəli, bu səhvə baxmayaraq ikinci pilləyə yüksəlir. Belavski'dan cüzi geri kalır. Bir kal. Neyse, keçid alırım Murad Ağarzayev.